Ötən gecə Rus hərbçiləri Mariupoldakı Azovstal zavodunun ərazisində 35 hava zərbəsi endirib. Bu barədə Azov alayının Telegram kanalında məlumat paylaşılıb. Məlumata görə Mariupol müdafiəçilərinin yerləşdiyi və mülki əhalinin atəşdən gizləndiyi Azovstal zavodu Rusların şiddətli atəşinə məruz qalıb. Təkcə ötən gecə zavoda 35 hava zərbəsi endirilib. Emalatxanalardan biri alovlanıb. Orada hazırda dağıntılar altında olan mülki şəxslər var. Azov alayının hərbçiləri ilkin tibbi yardım göstərir və mülki şəxslərin dağıntılar altından çıxarılması üçün çalışırlar deyə məlumatda bildirilib.